Mənim və yoldaşımın maaşından hər ay 2% pul tutulur. Dövlət sizə bu pulu verir. Niyə belə əngəllər törədilir? Və sizin qaynar xəttinizə mən bax cəhd elədim zəng eləməyə. Sizin qaynar xəttinizə də düşmək olmur ki, bir orada sözümü deyim. Kanalımıza müraciət edən Xocasən qəsəbə sakini Emin Hüseynov bildirir ki, o yaşadığı ərazidə yerləşən özəl klinikalardan birinə göndəriş almaq üçün müraciət edib, lakin ona göndəriş verilməyib. Vətəndaş qeyd edir ki, icbari tibbi sığorta üzrə Dövlət Agentliyi hər ay onlardan 2% pul tutduğu halda o bu imkanlardan yararlana bilmir. Şikayətçi məsələ ilə bağlı Səhiyyə Nazirliyinin qaynar xəttinə zəng etdiyini, lakin ona cavab verilmədiyini deyir. Vətəndaş kanalımız vasitəsilə Səhiyyə Nazirinə müraciət edərək bu məsələ ilə bağlı tədbir görülməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Səhiyyə Naziri Teymur Musayev, mən bugün sizə müraciət eləməkdə belə deyək ki, məcbur olub müraciət elədim. Məqsədim müraciət eləməkdə bu icbari tibbi sığorta ilə bağlıdır. Biz bu günləri icbari tibbi sığorta ilə bağlı müraciət elədik ki, yəni xidmətlər paketində olan yerlərə, özəl belə deyək, xəstəxanalara, orada açıqlamışsınız da, yazmışsınız xidmətləri ki, bu xidmətlər üzrə bu özəl xəstəxanalar müraciət edə bilərsiniz. Mən öz yaxınlığımdakı belə deyək ki, Xocasən qəsəbəsindəki olan Xocasən qəsəbəsindəki poliklinikaya müraciət elədim. Orada isə mənə həmən belə deyək ki, göndəriş verilməlidir. O göndərişi vermirlər. Orada mənə növbəti bir yer göstərirlər ki, mən oradan gedib almalıyam. Dəlbim 6 nömrəli belə deyək ki, xəstəxanadan mı, hardan mı almalıyam? Mən başa düşə bilmirəm. Bu göndəriş buna problemin deyə, göndəriş mi deyə, niyə görə belə əl çatmaz olub? Niyə görə belə çətin olub? Mənim və yoldaşımın maaşından hər ay 2% pul tutulur. Dövlət sizə bu pulu verir, yəni avtomatik verir. Niyə görə mən bir xəstəliyə görə müraciət eləməkdən ötürü mən gələk gedib dünyanın başına fırlanıb, sonra gedib həmən belə deyək xəstəxanaya düşməliyəm? Niyə belə əngəllər törədilir? Və sizin qaynar xəttinizə mən bax cəhd elədim zəng eləməyə. Sizin qaynar xəttinizə də düşmək olmur ki, bir orada sözümü deyim, müraciət edeyim, belə deyək ki, nəyəsə nail olun, belə deyək ki, hansısa bir cavab əldə edeyim. Yəni, müraciət elədim Xocasən poliklinikasında Vəfa Məmmədova mənə bildirdi ki, onları göndərilən təlimatda görə mən göndəriş almaqdan ötürü getməliyim 6 nömrəli əbim xəstəxana mı, hara mı, oradan gedib həmin napraveni almalıyam və nəhayət mən gedməliyəm, istədiyim xəstəxanada müraciət eləməliyəm. Mən axır məcbur qalıb Kanal 13 vasitəsilə sizə müraciət edəyəm, Cənab Səhiyyə Naziri, yəni bir açıqlama verin. Yəni sizin qaynar xəttinizə də düşmək olmur. Bax, mən indi cəhd eləyəcəm sizin qaynar xəttinizə zəng eləməyə. Bir yerdə baxaq, görək mümkün olacaqmı sizin qaynar xəttinizə düşməyə. Salam, biz Azərbaycan Respublikası Səhiyyə Nazirliyinə zəng etmək üçün. Ümumi şeydə üçün bir düyməsini seçin. Bax, mən bir düyməsini seçirəm. Bir düyməsini seçirəm, ancaq ki, belə deyək ki, cavab gəlmir. Yəni, qaynar xətt çağırsa da, bax, çağırır, gördüyünüz kimi çağırır. Ancaq heç bir cavab yoxdur. Mən bayaqdan cəhd edirəm. Avtomatik bax belə cavab verir. Bax, yenə də cəhd edəcək. Ümumi şöbə üçün. Lab kim düyməsi? Malicə məqsədləri üçün mən sıxacam. Ancaq ki, yenə də heç bir düşünürəm cavab ala bilməyəcəm. Sadəcə qaynar xətt boş bir belə deyək, telefon da qoymuş sonra Cənab Nazir xalqı yayındırmaqdan ötürü belə ki, ancaq ki, məsələ odur ki, bizim maaşımızın heç birindən, yəni ki, gördüyünüz bu qaynar xəttdən cavab almaq olmur. Xahiş edirəm, Cənab Nazir, bu işlə maraqlanın, Xocasən qəsəbəsində yaşayıram.
və icbari tibbi sığortadan heç cür faydalana bilmirəm.